Son illərdə ölkəmizdə 3000-dən çox yeni məktəb binası tikilib və əsaslı təmir olunub. Bununla da təhsil sistemi üçün müasir infrastruktur yaradılıb. Hazırda təkcə paytaxtda deyil, bölgələrdə də şagirdlər müasir standartlara uyğun məktəb binalarında təhsil alırlar. Ötən ildən ucqar kəndlərdə belə modul tipli məktəblərin quraşdırılmasına başlanılıb. Bu il bölgələrdə daha 137 modul tipli məktəb istifadəyə veriləcək. Müxbirlərimiz Tərtər və Kürdəmirdən xəbər verirlər. Məktəbimiz gözəl şəraitdə, istilik sistemi ilə təmin olunmuş şəraitdə dərsimizi keçirik. Çalışırıq ki, dərslərimiz keyfiyyətli olsun, valideynləri razı salaq və elə uşaqları hazırlayaq ki, gələcəkdə xalqımıza layiqli övladlar olsun. Təhsildə belə yüksək keyfiyyətə nail olmaq üçün isə müsahibimiz haqlıdır. Mütləq tədris şəraiti müasir standartlara uyğun olmalıdır. Son illərdə Tərtərdə yeni tikilən və əsası təmir olunan məktəblərdə qazanılan uğurlar buna sübutdur. Rayonun ən qabaqcıl məktəblərindən olan şəhər bir nömrəli tam orta məktəbində olduğu kimi. Ötən ildən yeni binada fəaliyyətə başlayan təhsil ocağının onların həyatına gətirdiyi üstünlüklər haqqında müəllim və şagirdlərin özündən eşitdik. Keçən tədris ilində bizim məktəbimizi 79 şagird bitirib. Onlardan 44 nəfəri ali məktəblərə qəbul olublar. Bu il yəqin ki, biz ondan da yüksək göstəricə əldə edəcəyik. Məktəb bizim üçün hər bir şərait yaradıb. Bizim üstə otağımız var. Biz də çalışırıq ki, dərslərimizi yaxşı oxuyaq. Dərslərimizi yaxşı oxuyub, müəllimlərimizi sevindirməliyik. Tezliklə belə sevilən tərtərli şagirdlərin sayı daha da artacaq. Çünki şəhər 6 sal tam orta və Qaziyan kənd ümumi orta məktəblər də əsaslı şəkildə təmir olunur. Ucqar kəndlərdə isə modul tipli məktəblər tikilir. Ötən il Bayandur kəndində belə məktəb binası istifadəyə verilib. Hazırda Poladlı kənd ümumi məktəbi üçün də analoji binanın quraşdırılması işləri sürətlə davam edir. Kürdəmir rayonunda da ötən il 5 kənddə modul tipli məktəblərin tikintisinə başlanılıb. Yeni Şıxımlı kəndindəki tədris müəssisəsi artıq istifadəyə verilib. İndiki məktəbimiz çox qəşəkdir, istilik var. Biz də çalışıb yaxşı oxuyacaq. Bunun üçün şagirdlərin olduqca yüksək stimulu var. Axı sir deyil ki, əhali sayı az olan bəzi yaşayış məntəqələrində uşaqlar təhsil almaq üçün bəzən kilometrlər qət edərək qonşu kəndlərə üz tuturlar. İndi buna heç bir ehtiyac qalmayıb. Çünki Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq ən ucqar kəndlərdə belə modul məktəblər quraşdırılır. Bu müasir termin leksikonumuza yeni daxil olsa da demək olar ki, bütün regionlarımızda ona yaxşı bələddirlər. Dünya təcrübəsində geniş tətbiq olunan modul məktəblər ənənəvi təhsil müəssisələrindən bir sıra cəhətlərinə görə fərqlənir. Belə ki, həm az məsrəflidir, həm qısa müddətdə istənilən reliyyətdə quraşdırıla, asan daşına bilər. Həm də şagirdlərin sayına uyğun olaraq sinif otaqları rahatlıqla azaldılıb artırılır. Elə yeni Şıxımlı kəndində də hələlik 5 sinif və müəllimlər otağı, kitabxana və yardımçı güşələr var. Məktəb köhnə olduğu üçün davamiyyət də zəif olurdu. İndi hal-hazırda bizə yeni məktəb tikilib, hər bir şəraiti var, istilik sistemi var, kombisi var. Bu da bizi müəllimləri çox sevindirir ki, bizim yeni təzə məktəb tikilib verib. Biz müəllimlərin də üzərinə düşünürük ki, şagirdlərimizə yaxşı bilik və savad verək ki, bizim də şagirdlərin adı sonraq yüksəklərdən, ali məktəblərdən gəlsin. Hazırda Kürdəminin Pirəkgöcə və Qurdlar kəndlərinin hər birində 40, Çərtəyəz kəndində 56, Çölərəb kəndində isə 96 şagird yerlik modul tipli məktəb binalarının tikintisi davam etdirilir. Bu məktəblər də yaxın vaxtlarda istifadəyə veriləcək. Təhsilə göstərilən bu qayğıya görə dövlət başçısına öz minnətdarlığımızı bildiririk. İndi yeni məktəb tikilib, müasir tamamlanmaq üzrədir. İndi bu məktəbin, təzə məktəbin tikilişi, yəni təhsilin keyfiyyətinə də öz müsbət nəticələrini verəcəkdir. Nəticələr haqda isə indidən proqnozlaşdırmaq olar. Bunun üçün modul tipli məktəblərin üstünlüklərindən xəbərdar olmaq kifayətdir. Əvvəla istilik itkisi digərlərindən 2 dəfə azdır, rütubətlik yoxdur. İstifadə olunan materiallarda insan sağlamlığı üçün ziyanlı heç bir maddə ola bilməz. İsti və soyuğa daha davamlıdır. İnşaat işləri əsaslı tikintiyə nisbətən kiçik maliyyə vəsaiti tələb edir. Odur ki, belə məktəblər çətin dağ relyefinə malik ərazilərdə, habelə 200-300 nəfər əhalisi olan kiçik kəndlərdə quraşdırılır. Faydası isə müqayisə olunmayacaq qədər böyükdür. Axı söhbət gələcəyimiz olan uşaqların, gənclərin təhsilindən gedir. Allahverdi Əsədov, Vaqif Nəcəfov, Aygün Budaqova, Fatimə İsmayılova, Pərvanə İmanova xəbərlər.